Nurlana Əliyeva adlı xanımın sabiq işçisi Dürdana Əliyeva haqda "Mənə cadu edib, xəstəlik tapmışam" sözleri ona görə dəhşətli deyil ki, bunu bir qoca qadın deyir. Ona görə dəhşətlidir ki, bu zehniyyətin sahibi illərlə, hətta 10 illərlə təhsil qurumlarına rəhbərlik edib. AP Axındov kimi tanınan Azərbaycan Pedagoji Rus Dili və Ədəbiyyatı İnstitutunu, Bakı Slavyan Universiteti kimi nüfuzlu təhsil ocağına çevirən akademik Kemal Abdulladan sonra məbəd səviyyəsinə qalxan bu ali təhsil müəssisəsinə Nurlana Əliyevanın rektor təyin edilməsi 14 illik zəhmətin, əziyyətin üstündən xətt çəkilməsi demək idi. Nurlana Əliyevanı kim tanımırdı ki? Orta məktəbdə və Maliyyə Kredit Texnikumunda müəllimlikdən qəfil Sabir adına Bakı Pedagoji Texnikumuna direktor getirilen bu hanım en kısa müddətdə ad çıxarmışdı. Sabir adına texnikumun alver yuvası olduğu, açıq bazara çevrildiğini bu ölkədə kim bilmirdi ki? Adam tam 26 il bu texnikumu bazar təfəkkürü ilə idarə etdi. Sabir adına texnikum Bakı Pedagoji Kolleci oldu, ancaq alverxana mahiyyətini dəyişmədi. 26 ildən sonra Nurlana Əliyeva kısa müddətdə böyük nüfuz kazanan və Dövlət İmtihan Mərkəzinin ən reytingli universitetlərindən birinə çevrilən Bakı Slavyan Universitetinə rektor gətiriləndə hər şey aydın idi. Bu təhsil ocağı da alverxanaya çevriləcəkdi. Başqa cür mümkün deyildi, çünki Nurlana Əliyeva ayrı cür idarə etməyi sadəcə bacarmır. Cəmi bircə il bəs etdi ki, Bakı Slavyan Universitetində Sabir Texnikumu səviyyəsində geniş bazar açıldığından hamı xəbər tutsun. Bundan ötürü Nurlana xanım əvvəlki iş yerindən bu sahədə xüsusi təcrübəsi olan kadrlarını da özü ilə bərabər Bakı Slavyan Universitetinə daşımışdı. Bakı Slavyan Universitetinin bütün yeniliklərinin üstündən xətt çəkdi və bu xanım o qədər artdı ki, Kemal Abdullah'ın qrup yaratdıqlarını təkcə dağıtmadı, həm də onun dırnaq arası qanunsuzluqlarını ifşa etməyə girişdi. Nə idi qanunsuzluqlar? Kemal Abdullah yaradıcılıq fakültəsi yaradıbmış, yaradıcı gəncləri ora toplayıbmış, istedadlara bir pəncərə açıbmış. Nurlana Əliyeva dərhal bu nurlu bölmələri qapadı. Əlbəttə ki, ənənəvi yeyinti kampaniyasından start verdi. Təmir, iş o yerə çatdı ki, Bakı Slavyan Universitetinin binasının simvoluna çevrilən ornamentlərə də əl gəzdirdi. Xanım dırnaq arası yeniliyi yedirdi axı. Nurlana Əliyevanın bu universitetdə ən rüsvayçı işlərindən biri 20 yanvar qatillərindən olan Primakovla bağlı yazı müsabiqəsinin keçirilməsi idi. Bu müsabiqə yalnız Bakı Slavyan Universiteti tələbələri arasında keçirilmirdi. Çünki Rusiya səfirliyinin eyni məqsədli təklifindən Azərbaycan Dillər Universiteti haqlı olaraq imtina etmişdi. Nurlana Əliyeva nə üçün imtina etmədi və bu müsabiqəni keçirdi, hətta bu biabırçı addım ictimailəşəndən sonra üzr istəmək əvəzinə sona qədər haqlı olduğunu sübut etməyə qalxdı. Utanmadan universitet rəhbərliyini də Primakov mükafatını almaq üçün Rusiya səfirliyinə göndərdi. Tələbələrin təhsil haqqının mənimsənilməsi faktı üzə çıxdıqdan və baş prokurorluq işə qarışandan sonra Bakı Slavyan Universitetinin şöbə müdiri Dürdana Əliyeva məsuliyyətə cəlb olundu. Nurlana Əliyeva isə açıqlama yaydı ki, Dürdana Əliyevanın əməllərinin araşdırılması ilə bağlı baş prokurorluğa özü müraciət edibmiş. Baş prokurorluq bu yalanı dərhal və anında təkzib etdi. Rəsmən bildirdi ki, cinayət işinin açılması tələbələrin müraciəti və prokurorluğun özünün yeyinti faktına aşkarlanmasının nəticəsidir. Nurlana Əliyeva baş prokurorluq cinayət işi açandan 10 gün sonra müraciət etmişdi, əlbəttə ki, özünü müdafiə məqsədi ilə. Bu ifşadan sonra müəllim qüruru olan heç kim vəzifədə qalmazdı. Amma Nurlana xanım 2021-ci ilin 22 iyununa bu qalmaqallara görə vəzifədən qovlana qədər qaldı. Əlbəttə ki, bir şöbə müdürünün, rektorun xəbəri olmadan 100 minlərlə pulu mənimsəməsindən söhbət gedə bilməz. Əlbəttə ki, Nurlana Əliyevanın xəbərsiz olduğu haqda iddiaları absurddur və məhkəmə də bu istiqamətdə gedir. Nurlana Əliyeva 2 ildən çoxdur davam edən istintaq və məhkəmə proseslərinə də gəlmir. Nəhayət, məhkəmə məcburi gətirilmə qərarı çıxardıqdan sonra bəlli olur ki, hər yerə, hətta prezidentə qədər şikayət edibmiş. Dürdana Əliyevanın ona cadu etdiyini və xəstəliyə düşdüyünü yazıbmış. 20 yanvar qatilinə müsabiqə keçirən
dırnaqarası siyasi düşüncəsi, cadı olunmuşamı prezidentə yazacaq səviyyədə intellekti, ali məktəbi alverxanaya çevirən bazar təfəkkürü olan bir şəxsin universiteti idarə etməsinə görə tələbələrə adamın yazığı gəlir.